Tavmi belem nöqtə istifadəsi hal-hazırda isə lima künc divanını göstərir. 2.50-nin 1.50-yə ölçüsündədir. Təmizlik taxtadan istifadə olunubdur. Yataq mexanizmasına sahibdir. Həm yataq, həm baza funksiyasını daşıyır. Bir tərəfində baza var və istənilən rəngdə sifariş verə bilirsiniz. Dəmir, korpus, yataq mexanizmi, takoz mexanizmi istifadə olunubdur. İ+, misal üçün bir nəfər yatmaq istədiyi müddətcə paduşkalar. Bunu bağla mexanizmanı.